Gözlere sevgi getir, dakikalar telesir. Ömrümüze yeni il hoş gelir. Yeni il bizlere sevgi getir, dakikalar telesir. Ömrümüze yeni il hoş gelir. Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Hər birinizin qarşıdan gələn yeni il bayramınız mübarək olsun. Gördüyünüz kimi bu dəfə piyadanın səfəri bayram ərəfəsində Gəncə şəhərindədir. Gəncə şəhərində müsahiblərə yaxınlaşıb yeni illə, bayramlarla bağlı, illərlə, aylarla bağlı olan suallarla müraciət eləyəcəyik. Görək suallarımızı doğru cavablandırıb bu bayram ərəfəsində qazananlar olacaqdır mı? Həmçinin Gəncə şəhər sakinlərində bayram əhval-ruhiyyəsini öyrənəcək. Görək bayram əhval-ruhiyyəsi necədir və bu bayrama necə hazırlıqlar gedir. Gəncə sakinlərinə öz təşəkkürümü bildirirəm. Çünki bizim elektron ünvanımıza öz çoxsaylı məktublarını, fikirlərini, təşriflərini yazıb göndərdilər. Mən buna görə öz təşəkkürümü bildirirəm. Yazdılar, göndərdilər ki, bəs biz istəyirik ki, piyada verilişinin çəkilişləri məhz bu gözəl şəhərdə, Gəncə şəhərində həyata keçsin. Gördüyünüz kimi bayram küçünarı da ucaldılıbdır şəhərin mərkəzində və insanlar da toplaşıblar həmin bayram küçünarının əhatəsinə yeni ili, bayramı qeyd etmək üçün. Siz də bizim elektron ünvanımıza öz fikirlərinizi, təşriflərinizi, suallarınızı yazıb göndərə bilərsiniz. Fikir təşriflərinizi yazın, göndərin ki, sizin fikirlər, təşriflər əsasında verilişimizi daha maraqlı eləyək. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallarla iştirakçılara müraciət eləyək. Görək, doğru cavablandırıb qazananlar olacaqdır mı? Həmçinin öz dəvətlərinizi də yazıb göndərə bilərsiniz. Necə ki, Gəncə şəhər sakinləri dəvətlərini yazdılar, göndərdilər. Siz də dəvətinizi yazın, göndərin. Biz də gələk istədiyiniz gözəl yerlərdə piyada verilişinin çəkilişlərini həyata keçirək. İndi isə gedək yeni ili qeyd eləyən sakinlərə yaxınlaşaq. Görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdır mı? Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni hoş gelir. Yeni il bizlere sevgi getir, dakikalar telesir, ömrümüze yeni il hoş gelir. Gördüyünüz kimi Gəncə şəhərinin mərkəzindəyik və burada da böyük bir bayram sevinci hiss olunmaqdadır. Bu dəfə bayaq qeyd etdiyimiz kimi verilişimizdə fərqli müsahiblər, fərqli iştirakçılar olacaqdır. Elə ilk iştirakçımıza yaxınlaşaq, görək bayramı necə qeyd edəcək. Salam, necəsən? Yaxşıyam. Adın nədir sənin? Füzuli. Füzuli, ay maşallah. Füzuli, neçə yaşın var? 4 yaşın. Maşallah. Füzuli, sən Şaxta baba ilə, qar qızla, maşa ilə, ayı ilə şəkil çəkdirdin. Sevirsən Şaxta babanı, bu yeni il bayramını sevirsən? Hə. Bayramda evdə süfrə açacaqlar, yəni qəşək yeməklər bişirəcəklər. Hə. Bayramda ən çox hansı yeməyin dadına baxmağı sevirsən? Hansı yeməyi xoşlayırsan? Zülü yaman fikirləşdi, deyəsən bütün yeməklərin hamısını sevir, ona görə bilmir hansının adını desin. Böyüyəndə nə olmaq istəyirsən, Füzuli? Polis. Polis olacaqsan, maşallah, maşallah. Bəs Şaxta babayla, Şaxta babayla, qar qızla şəkil çəkdirəndə onlardan qorxmursan ki? Qorxmursan? Bəs qoy görək bu şirin şəkər bala, adın nədir sən? Utanır, utanır. Bu şarı sənə kim alıb, Füzuli? Babam. Baban alıb. Babanın adı nədir bəs? Papa. Atan alıb, bir də baban alıb. Hə, bəs baban bizim çəkilişimizi görən zaman nədənsə kənara çəkildi. Deyir, qoy nəvəm sizin suallara cavab versin. Füzuli, Maşa və Ayı cizgi filminə baxırsam, hə? Orada Maşanı çox istəyirsən, yoxsa Ayını? Ayını. Ayını çox istəyirsən. Maşanı niyə çox istəmirsən ki? Onu da çox istəyirəm. Maşanı da çox istəyirsən. Bəs dedin, birinci dedin, ayını çox istəyirəm. Hamısını çox istəyirəm. Hamısını çox istəyirsən. Yeni il bayramında nə arzu eləyərdin? Şaxta babadan nə istəyərdin? Hər
Hediye. Hediye, ne hediye? O hediyenin içinde ne olsun? Her şey. Her şey olsun. Ha. Füzuli, sağ ol. Sen bayramın mübarek olsun. Sen evdəkilərin, atanın, ananın bayramını təbrik etmək istəyirsən? İndi təbrik et, görüm necə təbrik edəcək? Çox. Çox təbrik edəcəksən. Denən təbrik eləyirəm, bayramınız mübarək. Təbrik eləyirəm. Kameraya bax, de. Bax, o kameramıza bax, denən ki təbrik eləyirəm. Təbrik eləyirəm. Bayramınız mübarək. Bayramınız mübarək. Uşaq bağçasına gedirsən, Füzuli? Bağçada yenil şənliyi keçirilirmi? Hə. Hə, sən o yenil şənliyində hansı qəhrəmanın obrazını yaratsan? Yəni, hansı maskanı geyinirsən? Hər şeyin maskası. Elə sənə də nə deyirik deyirsən hər şeyin maskasını. Sağ ol, Füzuli. Bayramın mübarək ol. Sağ ol. Sağ ol. Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir. Ömrümüzə yeni il xoş gəlir. Yeni il bizlərə sevgi gətir. Dəqiqələr tələsir. Ömrümüzə yeni il xoş gəlir. Bayram əhval-ruhiyyəli piyada verilişi davam edir və gördüyünüz kimi Gəncə şəhərindəyik. Bu dəfə bayram səfərimizi Gəncə şəhərinə salmışıq. Şəhərin mərkəzində yolka qurulub, yəni bayram küçünarı qurulub və bayram küçünarının əhatəsində də Gəncə sakinləri toplaşıblar, bayram ərəfəsində bayram sevincini bölüşürlər. Növbəti iştirakçımıza yeni illə, bayramla, aylarla, illərlə bağlı olan suallarımızı ünvanlandıraq, görək doğru cavablandırıb qazana biləcəkdimi. Salam xanım, bayramınız mübarək olsun. Sağ olun, sizdən belə. Necə qeyd edirsiniz bu bayramı? Çox yaxşı əhval ruhi ilə. Yaxşı əhval ruhiyə ilə. Deyən nəvənizlə də gəzintiyə çıxıb? Bəli, nəvəmin adı Elmir adı gəzməyə çıxadıram. Sizin özünüzün adınız nədir sirdir? Mənim adım Elmir adı. Azərbaycanın gözəl adətlərindən biri. Nənənin adını və ya babanın adını 100% nəviyə qoymaq şərtdir. Bəli, mən elə istədim, elə qoydum. Elə istədiniz, elə də et. Çəhli Azərbaycandı. Adınla yaşasın. Deməli, onda siz böyük Elmira hesab edilirsiniz, o da kiçik Elmira, hə? Bəli, bəli. Evdə bəs Elmira deyərək səsləyəndə elə çaşbaşlıq yaranmır ki? Yox, yaranmır. Yaranmır. Adınla yaşasın Elmira bala. Bu bayram əhval ruhiyyəli piyada verilişinin çəkilişlərini həyata keçirik Gəncə şəhərində. İndi sizə 5 sualdan müraciət eləyəcəyik. Əgər suallarımızı doğru cavablandırsaz, onda tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsınız. Gəlsin sual. Bəli, gəlsin. Gəlir ilk sualımız, görək, iki Elmira adlı iştirakçılar bizim sualları doğru cavablandıra biləcəklərmi? Amerikada Şaxta babaya nə deyirlər? Santa Claus. Santa Claus. Bəlkə fikirləşəsiniz, bəlkə başqa bir adı var onun. Santa Claus deyirəm. Balaca Elmira bala nə deyir bə? O da elə deyir. O da razılaşır, nənəsinin sözü ilə razılaşır. Və son qərarı siz söyləyəcəksiniz. Mən qərarı söyləməmişdən əvvəl nəzərinizə çatdırım ki, oyun ərzində köməkləriniz var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Və bəzi suallara variantlar verilir. Yaxşı, verin variantları siz. Variantlar istəyirsiniz. Amerikada Şaxta babaya nə deyirlər? Santa Claus, Ded Maroz, Ələskər dayı və Dədə Qorqud. Santa Claus. Santa Claus. Sevirəm. Belə verilişlər çox xoşuma gəlir. Ədəbiyyatı sevirsiniz və bizim verilişə də baxırsınız. Təşəkkür edirik sizə baxdığınız üçün. Son qərarınız? Santa Claus. Santa Claus. Ələskər dayı və ya Dədə Qorqud heç uyğun gəlmədi, ha? Bilməz. Ola bilməz. Və doğru cavab verdiniz. Təbrik edirəm sizi. Bəli. Bəli, Amerikada Şaxta babaya Santa Claus deyirlər. Keçid aldınız növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Dolça bürcü neçəncidir? Dolça bürcü... variant istəyirəm. Dolça bürcü neçəncidir? Üçüncü, 11-ci, 8-ci və ya 12-ci? Dolça... fevraldır, fevral.
11-ci ay gəlir. Yox. Fevraldır deyirsiniz. Fevral olduğuna görə də 11-cidir. Var, fevral. Yox, 2-ci ay. 2-ci ay. Yanvar ayının da bir hissəsi dolça bürcünə düşür axı. Sal olaraq mən yanvarın 21-də dünyaya gəlmişəm dolça bürcünənə. Yanvarla fevral arasında 23-də olur. 23 yanvarın 23-ü fevralın. Sayca neçənci bürcdür dolça bürcü? Sayca 11-ci. 11-ci oldu indi də. 11-ci bürcdür. Hə, 1-ci 2-ci aylar arasına düşür. Bürc sayı ilə isə deyirsiz 11-ci. Bəli, bəli, bəli. Əcəb eləyirsiniz, deyirsiniz, ancaq son qərarı söyləmək lazım. Son qərarımı da elə fikirləşmişəm, çünki kitabda o günlər oxudum. Kitabda oxuduz, 11-ci bir. Bəli, 11-cidir, yanvardan fevralın 23-ü arasındakı. Özünüz hansı bürcdən? Mən özüm sentyabrdanam, elə mən də elə bürcü. Sentyabrda mən bilən dolça bürcü yoxdur. Qız bürcüyəm. Qız bürcündənsiniz. Dediniz ki, o gün kitabda oxudum ki, dolça bürcü 11-ci bürcdür. Bəs o kitabda yazılmamışdı dolça bürcünü bu 2015-ci ildə nə gözləyir? Yox, onu oxuyamadım. Hər halda yaxşı işlər gözləyir. Yaxşı gözləyir, bəli. Sevinək. Mən də sevindim, dolça bürcündən olanlar da sevinsin. Xalqı sevinsinlər, şad olsunlar. Son qərarınız, dolça bürcü neçəncidir? 11. 11-ci. Və yenə siz alqışlaya bilərlər, təbrik eləyirəm. Bəli, doğru cavab verdiniz. Qucaqlayın məni. Nəvə qucaqlayır. Nəvə bilir ki, nənə birazdan 20 manat qazanacaq. Ona görə qucaqlayır. Keçid aldınız. Növbəti 3-cü suala görə 3-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, hansı ölkədə şaftalı çiçəyi yeni ilin simvolu hesab edilir? Yəni də variant istəyirəm. Variant. Variantlar istəyirsiniz. Şotlandiya, Vietnam, Çin və ya Azərbaycan? Azərbaycan. Azərbaycanda görübsünüz şaftalı çiçəyi yeni ilin simvolu hesab edir. Yox, Azərbaycanda görməmişəm. Bəs birbaşa Azərbaycan deyilir. Onda günlük yeri olar. Bir də təkrarlayın. Şotlandiya, Vietnam, Çin və ya Azərbaycan? Çin. Mən Çin fikirləşirəm. Çin fikirləşirsiniz. Balaca Elmira hədiyə gözləyir, ha? Bəlkə biraz fikirləşəsiniz. Mən elə Çini fikirləşdim. Elə Çini deyib üstündə dayanmaq istəyirsiniz. Hələ biz sizdən son qərar soruşmamışıq. Əgər son qərarınızı söyləsəz, qərarı dəyişə bilməzsiniz. Bəlkə Vietnam? Çin deyirəm mən. Mən Çin deyirəm. Bəlkə mən sizə köməkli eləmək istəyirəm ki, bu bayramda əli boş getməyək. Aladasınız. Yəni, yalancı oxşayıram, də mən? Yox, mən sizi çox istəyirəm. Nə bilim. Çox sağ olun, təşəkkür edirik. Elə biz də bütün tamaşaçıları, izləyiciləri çox istəyirik. Şaftalı çiçəyi hansı ölkədə yeni ilin simvolu hesab edilir? Vietnam. Bəs yalancının sözünə inanırsın? İndi inandım. İnanın. Yeni ildə udam. İstəyirsiniz yeni ildə qazanasınız. Padar qalan. Bax. Nəvənizə padar qalasınız. Hə. Nəvəmdə həm qızımdır. Maşallah, maşallah. Nənə ilə nəvə adətən mehriban olurlar da. Biz ayrı cürə. Ata-babalarımız deyiblər ki, nəvə baladan da şirin olur. Düzmü deyil? Düzdür. Onda balalar inciyərlər. İncisinlər. Mən oğluma deyirəm, iki qızı var. Deyirəm, bu qızları səndən çox istəyirəm. Eləcə də deyir. İnci mi? İncisi, yox, incisə də inciməsə də. Həqiqi sözümü deyirəm. Maşallah, maşallah. Hal-hazırda yəqin oğlunuz da ekran qarşısında eləşib bizi izləyir. Salamlayırıq buradan. Ancaq Elmira xanımın elə deməyinə baxmayın, ha. Ürəyində sizi çox istəyir. Yox, ürəyimdə düz deyirəm. Mən yalancı deyirəm. Xanım, biz bu bayram axşamı qalmaqal yaratmaq istəmirik. Mən nəvələr, bax bu qızları, böyük oğlumun iki oğlu var. Onu deyəmərəm, amma bu qızları, o balaca oğlumdan çox istəyirəm. İki qızlarını. Ümumiyyətlə, söhbət nəvələrdən gəlir. Nəvələr deyirəm də, qız olduqları üçün. Misal olaraq, Şaxta baba bütün nəvələrini çox istəyir. Mən də nəvələrimi çox istəyirəm, amma oğlanlardan mən qızları istəyirəm. Hə, qız nəvələri daha çox istəyirsiniz. Allah saxlasın hər birini. Mələkdirlər, mələk. Və son qərarınız doğru qərar oldu. Təbrik edirəm. Bəli, Vietnamda şaftalı çiçəyi yeni ilin simvolu hesab edilir. Keçid aldınız növbəti 4-cü suala. Görək 4-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Deyimə görə qar qız Şaxta babanın nə idi? Qarqı Şaxta babanın nəvəsidir. Nəvəsidir. Bəlkə fikirləşəsiniz, bəlkə prodüseri. Yox, nəvə. O zaman prodüser yox idi, nəvə.
O zaman prodüser yox idi. İndi 21-ci əsrdə yaşayırıq. Bəlkə elə Şaxta babanın prodüseri ilə qarqızdır? Yox, nəvə. Nəvəsidir. Prodüserdən yaxşıdır. Nəvə prodüserdən yaxşıdır. Etibarıdır. Yox, prodüserlərə də etibar eləyirlər. Misal olaraq müğənnilər, Şaxta baba özü. Şaxta babanın nəvəsi qarqızdır da, prodüser artistlərini. Variantlar da var ha nəzərinizə çatır. Mən variantım elə odur. Qarqızdan kim ola bilər? Ondan. Ancaq maraqlı variantlarımız var. Bəlkə deyim variant. Deyim. Deyimə görə Qarqız Şaxta babanın nə idi? Sürücüsü, qulluqçusu, nəvəsi yoxsa prodüseri? Nəvəsi, nəvə. Nəvəsi. Və bu suala da doğru cavab verdiniz. İkinci bir söhbətə ehtiyac yoxdur. Təbrik edirəm. Qızım televizora çıxdı bəs, siz də sağ olun. Yox, hələ 5-ci sual var. Əgər 5-ci suala da doğru cavab versəz, onda nəvəniz nəinki efirdə görsənəcək, həmçinin hədiyə almaq imkanınız da olacaq. Növbəti sual da maraqlı bir sualdır. Görək, siz də bu maraqlı suala doğru cavab verə biləcəksinizmi? İlk dəfə ili 12 hissəyə hansı xalq bölüb? Siz nəvəni niyə yerdə saxlamırsınız? Belə dursun. Onda sizin üzünüzü görmür axı tamaşa. Belə görür, hə. İlk dəfə ili 12 hissəyə hansı xalq bölüb? İli 12 hissəyə... Bunun variantını deyim, bilmem. Buna variant istəyirsiniz. İlk dəfə ili 12 aya hansı xalq bölüb? Çinlilər, Misirlilər, Ruslar və Almanlar. Çindir. Mən deyirəm Rus. Rusları deyirsiniz. Nəvə heç nə demir ancaq. Nəvəm 2 yaş yarımındadır. Yaxşı da. İnşallah böyüyəndə cavabları deyəcək. Mən Rusları deyirəm. Siz Rusları deyirsiniz. Kənardan müxtəlif fikirlər söylənilir. Misir də deyən var, Çin də deyən var. Ona görə iştirakçılar bilmir hansı fikri söyləsin. Rusya. Yaxşı qeyd eləyir Şaxta baba. Söhbət ilin 12 aya ilk dəfə bölünməyindən gedir. Məbim Çin deyir uşaq. 12 hissəyə daha doğrusu. İlk dəfə ili 12 hissəyə hansı xalq bölüb? Çin deyir. İndi də Çin deyirsiniz. Necə? Çox vermanda 2 dənə variant verim deyə kömək eləyək. 2 variant deyirlər deyin, biz də köməkliyimizi göstərək. Çin... Və ya Misir? Misir. Rusiya olmadı. Misir yaxşı, Misir. Misir yaxşıdır deyirsiniz. Yəni, son qərarı siz söyləyəcəksiniz. Əgər qərarınız doğru olsa, tamaşaçıların şahidliyi ilə 20 manatı qazanacaqsınız. Yanlış cavab olsa, ancaq əli boş tərcih edəcəksiniz. Misir deyirəm, Misir. Son qərar? Bəli, Misir. İlk dəfə ili 12 hissəyə hansı xalq bölüb? Belə bir sual verdik, siz də Misirlilər dediniz. Əgər Ruslar desəydiniz, təbii ki, bu doğru cavab olmazdı. Çünki Ruslar bölməyiblər. Əgər Çinliləri desəydiniz, onda bizdən 20 manat qazana bilməyəcəkdiniz. Təbrik eləyirəm sizi. Misirlilər bölüblər ilk dəfə ili 12 hissəyə. Sağ olun, sizin sayənizi öyrəndim. Həm öyrəndiniz, həm də mən sizi indi mükafatlandırmalıyım. Sağ olun, çox sağ olun. Buyurun, bu sizin mükafatınız. Buyurun, açıb baxa bilərsiniz. Allah saxlasın da, yaxşı baxım. Xanım, nəvəni niyə yerə qoymursunuz? Qaça? Yox. Bu mənim qollarımı yormur, mənə seviş verir. 20 malat. Gözləyirdiniz belə bir şey? Xeyr. Gözləmədiyiniz piyada verilişində reallaşdı. İndi yəqin ki, Elmirə Balıya... Hədiyə alar. Papasına verəcəm, xərcləsin. Sağ olun. Atasına verəcəksiniz, xərcləsin. Bəs hədiyə necə olacaq? Bunun da hədiyə alacaq, papasına. Çox sağ olun, bayramınız mübarək. Yeni il bizlərə sevgi gətir. Dəqiqələr tələsir. Ömrümüzə yeni il xoş gəlir. Yeni il bizlərə sevgi Ömrümüzə yeni il
xoş gəlir. Piyada verilişinə baxırsınız və birazdan daha maraqlı iştirakçılara maraqlı suallarımızla, bayramla, illərlə bağlı olan suallarımızla yaxınlaşıb müraciət eləyəcəyik. Görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Gördüyünüz kimi Gəncə şəhərindəyik və bayram günlərində Gəncə şəhər sakinləri ilə həm söhbət oluruq. Bayramı necə qeyd edirlər, onunla maraqlanırıq. Və özümüz də görürük ki, gözəl əhval-ruhiyyə ilə burada bayram qeyd olunur. Yeri gəlmişkən, istəyərdim elə bu arada Gəncə şəhər sakinlərinə də öz təşəkkürümü bildirəm. Çünki bizim elektron ünvanımıza çoxsaylı məktublarını yazdılar, göndərdilər. Yazıb göndərdilər ki, bəs biz istəyirik piyada verilişinin çəkilişləri məhz bu gözəl şəhərdə, Gəncə şəhərində həyata keçsin. Biz də istəkləri, təklifləri, dəvətləri nəzərə alaraq bu dəfəki çəkilişimizi məhz bu gözəl məkanda həyata keçiririk. Siz də Azərbaycanın hansı gözəl yerlərində bizim piyada verilişinin çəkilişlərini görmək istəyirsinizsə, onu yazıb elektron ünvanımıza dəvət formasında göndərə bilərsiniz. Azərbaycanın gəzməli, görməli gözəl yerləri çoxdur. Biz də sizin dəvətlərinizi nəzərə alaraq çəkilişlərimizi istədiyiniz o gözəl məkanlarda həyata keçirməyə hazırıq. Bundan əlavə öz fikir təkliflərinizi və suallarınızı da yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Suallarınızı ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallardan iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət eləyək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdır mı? Həmçinin fikir təkliflərinizi də yazın ki, sizin fikirlər təkliflər əsasında verilişimizi daha maraqlı eləyək. İndi isə gedək yenidən iştirakçılara yaxınlaşaq, suallarımızla müraciət eləyək. Görək növbəti iştirakçılar necə doğru cavablandırıb qazana biləcəklərmi? Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni il xoş gəlir. Yeni il bizlərə sevgi gətir, dəqiqələr ömrümüzə yeni il xoş gəlir. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi yeni il şənliyini biz qərara aldıq ki, Gəncə şəhərində qeyd eləyək və gəncəllərlə həm söhbət olaq görək. Yeni illə, bayramlarla bağlı olan suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Salam əleyküm, özünüzü təqdim edin. Əleyküm əsəlam, Şəlalə Kazımova. Xəyalə Kazımova, Şəlalə Kazımova. Şəlalə xanım, bayramınız mübarək olsun. Çox sağ olun sizlə bahar. Necə hazırlaşırsınız bu yeni il bayramı? Bu illəri yeni il bayramına çox əhval-ruhiyyə ilə yaxşı, firavan yaxşı əhval-ruhiyyə ilə hazırlaşırıq. Elə bugün də uşağın baxçasında. Maşallah, sənin adın nədir? Zivər. Zivər, baxçada şənlik idi uşaq baxçada? Bəli. Sən qar qızı olubsan deyə? Yox, tək. Bəs qar qız kimi bəzənib sənə? Nəzim bəzəndi qar qız. Kim idin sən yeni il şənliyində? Rəqs eləyirdi. Rəqs eləyirdi. Hansı rəqs elədin, oynadın? Qar qız rəqslərini. Şəlalə xanım. 5 sualdan sizə müraciət eləyəcəyik. Əgər suallarımızı doğru cavablandırsanız, tamaşaçıların şahidliyi ilə bax bu yeni il ərəfəsində bizdən 20 manat qazana bilərsiniz. Gəlsin suallar. Buyurun. Gəlir ilk sualımız. Özünüz Gəncə şəhər sakinisiniz. Bəli. Ümumiyyətlə bu Gəncə şəhərində yeni il bayramı necə qeyd olunur? Gəncə şəhərində yeni il bayramı abuhavadan da özünüz görürsünüz ki, çox gözəl. Vaxtından 20 gün qabaq hazırlaşıram. Hələ bayramdan da bir 20 gün qabaq hər kəs hazırlaşır. Onda ilk sualımızı verək. Görək sualı doğru cavablandıra biləcəksinizmi? Şaxta babanın saqqalı nə rəngdə olur? Necə? Ağ rəngdə. Uşaq sizdən tez cavab verdi. Şaxta babanın
Sakalın rengi ağ rəhdi olur, əlbəttə. Ağ rəhdi olur, ancaq siz fikirləşdiniz, uşaq tez cavab verdi. Görünür, uşaq daha çox şaxda baba görüb. Yəqin ki... Ağ rəhdə olur. Onun ərzində köməkləriniz də var. Əgər fikirləşirsinizsə, köməklərdən də istifadə etmək imkanınız var. Köməkdən istifadə etmək istəyirsiniz. Uşaqda babanın saqqalı ağ olur da. Ağ olur. Yəni bu son qərarınızdır, yoxsa hələ fikirləşirsiniz? Fikirləşirsiniz. Bəs ağ dediniz axı, burada fikirləşməli nə var? Ağ dedikdə düzdür yəqin ki. Ağ dediniz. Bəli, doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Bəli, Şaxta babanın saqqalı ağ rəng olur. Bunu hər kəs də bilir. Hətta uşaq da bilir belə. Yeni ilində simvollarından biridir Şaxta baba. Birinci suala doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Keçid aldınız növbəti ikinci suala. Görək ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. Növbəti sualımız belədir ki... Qar dənəciyi neçə gümüşəlidir? Qar dənəciyi neçə gümüşəlidir? Maraqlıdır. Qar yağır, qar dənəciyi neçə gümüşəlidir? 8 gümüşəli olar. 8 gümüşəli. Bəlkə fikirləşəsiniz, bəlkə 6 gümüşəli. Yəqin ki, 6 gümüşəlidir. Yəqin ki, bəlkə də mən sizi aldadıram bu yeni ilə rəfəsində. Fikirləşin. Hal-hazırda qar da yağır, tamaşaçılar bunu görürlər. İndi maraqlıdır, ekran qarşısında əyləşən tamaşaçılar qar dənəciklərini, gümüşələrini saya bilirlər, yoxsa yox. Burada bayram yolkasının üstündə var qar dənəcikləri. 6 gümüşəlidir. 6 gümüşəlidir. 6 gümüşəli. Orada 5 gümüşəli ulduzlar da var, qar dənəciyi də var. 8 gümüşəli də ulduz dənəcikləri var. Söhbət qar dənəciyindən. Qar dənəciyini biz gümüşəsini saya bilməliyik axı. O günəş düşəndə onlar bərk vurur. Onu da bilin. Yox, hərdən elə olur ki, qar dənəcikləri gəlir. İnsan da gözü ilə də görə bilir ki, onun neçə gümüşəsi var. Yəqin ki, 6 dənə var. 6 olar. 8 deyirdiniz bəs. O figurlara baxdıq dedik. Figurlara baxdınız. Mən başa düşürəm sizi. Bir tərəfdəki figurda 8 gümüşəlidir. Bir tərəfdə isə 6 gümüşəli. İndi maraqlıdır ki, həqiqətdə, realda qar dənəciyi neçə gümüşəli olur? Həqiqətdə, realda. Variantlar var. Variantlar var, bəli. 4 gümüşəli, 5 gümüşəli, 6 gümüşəli və 8 gümüşəli. Variantlarda da sizin dediyiniz cavablar oldu. Mən 8 gümüşəli dedim. 8 gümüşəli deyirsiniz. Bəs sən nə deyirsən? 8. Sən də 8 deyirsən. Bəlkə 6? 6 olsun, ya. 6 olsun. Son qərarı siz söyləyəcəksiniz. Mən nəzərinizə çatdırım ki, oyun ərzində köməkləriniz də var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz. Və bəzi suallara variantlar verin. Hələ 3 sual qalıb. Əgər bu suala doğru cavab versən. 6. Son qərardır. Bəli. Əgər son qərarı söylədirsə, qərarı dəyişə bilməzsiniz. Qar dənəciyi neçə gümüşəli olur? Belə bir sual verdik. Siz də dediniz, 6 gümüşəli olur. Və təbrik eləyirəm sizi, doğru cavab verdiniz. Bəli, 6 gümüşəli olur qar dənəcikləri. Yəqin ki, bizim verilişi izlədikdən sonra tamaşaçılar harada qar dənəciyi görsələr, onun gümüşələrini saymağa başlayacaqlar. Sir deyilsə, Şəlalə xanım. Bayram süfrəsində hansı xörəkləri hazırlayacaqsınız ki, ailə üzvlərinə təqdim eləyəsiniz? Yəni ki, o, hər kəsin öz istəyinləndir də ailə üzvlərinə. Sizin istəyinizlə nə olacaq o süfrədə? Bayram süfrəsində indi o baxır. Yəni, büdcənizə görə, hə? Bəli, ailə büdcəsində. Əsasən hər bayram... Ailə büdcəsində görə öz üçün... Bayram süfrəsi düzəldir də, yəqin ki... Yəni, əsasən siz istəyərdiniz nə olsun o süfrənizdə? Uşaq nə istəsə onunla? Sən nə istəyirsən? Bayramda nəyində adına baxmaq istəyirsən? Kəbab istədi uşaq. Maşallah, maşallah. Yəqin ki, elə uşağın seçimindən də süfrənizdə kəbab olar. Və
biz de arzu eləyək tək ki, hər kəsin süfrəsi bol olsun bu bayramlarda. Ümumiyyətlə, hər gün süfrəniz bol olsun. Keçid aldınız növbəti 3-cü suala. Görək, 3-cü sualı da doğru cavablandıra biləcəksinizmi? Çexiyada yeni il gecəsi. Süfrədə hansı məhsulun yemək növü çox olmalıdır? Çexiyada yeni il süfrəsində hansı məhsulun yeməkləri, yemək növləri çox olmalıdır? Salatlar məncə çox olar. Salatlar. Ola bilər salatlar da olsun, isti yeməklər də olsun. Ancaq bu məhsuldan hazırlanan yeməklər daha çoxluq təşkil edir. Var sizdə. Variantlar istəyirsiniz. Digər köməyiniz də var, nəzərinizə çatdırım. Zəng edib kömək almaq və kənardan kimdən istəyirsiniz kömək almaq? Çexiyada süfrədə hansı məhsulun yeməkləri daha çox olmalıdır? Hansı məhsuldan hazırlanmış? Süd məhsulları, ət məhsulları, un məhsulları və şirələr. Şirələr, Çexiya. Süd məhsulları, şirələr. Çox maraqlı bir sualdır. Bayram süfrəsini hər kəs istəyir ki, ürəyincə, həm düzdür, büdcəsinə uyğun olaraq, həmçinin ürəyincə olan yeməkləri hazırlasın, ailə üzvlərinə təqdim eləsin. Maraqlıdır ki, Çexiyada yeni il gecəsi süfrədə hansı məhsulun yemək növü çox olmalıdır. Bu, Çexiyadakı adət ənənənin göstəricisidir. Onların, necə deyim, belə mədəniyyətlə çox tanış deyilik. Bəlkə sən bir fikir deyəsən. Şirələr deyirsiniz. Siz nə dediniz? Un. Un. Un məhsulları deyirlər kənardan. Mənə elə gəl ki, yox. Un məhsulları. Bir xanım da kömək eləmək istəyir. Necə? Aş olar da. Aş məhsulu yox idi axı xanım variantlarda. Azərbaycan mətbəx olsa... Elə bizim xanımlar öyrəşiblər, süfrədə plov olmalıdır. Siz dediniz variantları təkrar edin, zəhmət olmasın. Çexiyada yeni il gecəsi süfrədə hansı məhsulun yeməkləri çox olmalıdır? Onların adət ənənələrinə uyğun olaraq. Süd məhsulları, ət məhsulları, un məhsulları və ya şirələr? Mən iki variant arasında qaldım. Belə süd məhsulu da ola bilər, bir də şirələr. Süd məhsulu və ya şirələr ola bilər. Bəlkə ət məhsulları. Yəni, özü də, uşaq da kebab istəyir, ha, könlü kebab istəyir. Ət məhsulları. Ət məhsulları oldu. Bəs şirələr, un məhsulları, süd məhsulları? Deyim, mən o Çexiyanın mətbəxində tanış deyiləm. Yəni, mədəniyyətində çox tanışdığım yoxdur. Kənardan ağ bir çəyimiz fikir demək istəyir. Siz nə deyirsiniz? Süd məhsulları. Süd məhsulları. Çexiyada olubsunuz, xanım? Olmamışam, amma... Ət məhsulları bütün süfrələrdə olur, şirələr bütün süfrələrdə olur, bütün ölkələrin süd məhsulları, mən belə deyirəm. Süd məhsulu elə fikirləşirsiniz. Maraqlıdır, maraqlıdır Çexiyanın mətbəxindən burada sakinlər arasında məlumatı olan varmı? Hər kəs sakit dayanıb, yeni ilə aid olan sualdır. Ət məhsulları deyərək mən sizə köməkli eləyirəm. Kənardan isə... Ağbirçək xanım süd məhsulları deyil. Alıram ət məhsullarını. Mənə inanırsınız. Bəlkə də mən sizi aldadıram. Canlı sağ olsun. Gəncəllərim, bax, bu səmimiyyətinə varam da. Aldatsam da deyir canın sağ olsun. Son qərarınız? Son qərarımız sizin qərarına razılaşıram. Ət məhsullarından razılaşıram. Mənə qalsa şirələrdə, süd məhsulunda. Yox, son qərarı siz söyləməlisiniz ki, biz də o qərarı qəbul eləyək. Son qərar ət məhsulları. Son qərarı söylədirsə, qərarı dəyişə bilməzsiniz. Qardaş, siz zəhmət olmasa kənara durarınız, kamera çəkin orada. Və əgər desəydiniz, un məhsulları, halbuki kənardan deyirdilər, yaxşı ki, un məhsulları demədiniz. Hələ mən deyəndə xanım deyir, bəlkə yenidən deyəm. Yaxşı ki, un məhsulları demədiniz. Un məhsullarının yeməkləri Çexiya mətbəxində yeni ildə çox olmur süfrədə. Əgər desəydiniz şirələr, o da doğru cavab olmazdı. Yaxşı ki, onu da söyləmədiniz. Dediniz ki, ət məhsulları. Halbuki süd məhsulları deyirdilər.
və demədiniz süd məhsullarını, onu da əcəb elədiniz. Sizi alqışlaya bilərlər, doğru cavab söylədiniz. Təbrik edirəm. Bəli, ət məhsulları Çexiya mətbəxində daha çox olmalıdır. Yeni il gecəsi açılan süfrədə. Doğru cavab verib keçid aldınız 4-cü suala. Maraqlıdır, görək 4-cü sualı da doğru cavablandıra biləcəksiniz. Hədiyə qutusu da açıldı. Mən də elə bildim, zivər qutunu açıb içərisindən mənə bir konfet şirniyyat verəcəkdir. Növbəti sualımız gəlir Şəlalə xanım. Türklər Şaxta Babaya nə deyirlər? Türklər Şaxta Babaya nə deyirlər? Nə baba? Kim baba? Noel baba. Noel baba. Bəlkə fikirləşəsiz, bəlkə Qudrət dayı. Noel baba. Noel baba. Noel? Noel baba. Noel baba. Siz deyəsən xanım olmağınıza baxmayaraq, deyən türk seriallarına baxmırsınız. Bax. Azərbaycanda dəbdir də, bütün xanımlar türk seriallarını sevirlər. Baxırıq, indi o Şaxta baba sözünü uşaqlar çox fikir verir də, biz ona fikir veririk. Bəlkə sən deyəsən onda. Hayat Gəldiyə baxırıq əlcə. Bu da serialın adını deyir, Hayat Gəldi Getdiyə baxırıq. Gəldiyə baxırıq əlcə. Hə, Hayat Qəribiyə baxırıq. Türklər Şaxta babaya nə deyirlər? Noel baba. Noel baba. Oyun ərzində köməkləriniz var. Variantlardan istifadə eləyə bilərsiniz. Variant istəyirsiniz. Türklər Şaxta babaya nə deyirlər? Noel baba, kənardan deyilən kimi. Santa Claus, Qudrət dayı və Ded Maroz. Yox, elə Noel baba, o onda qalsın. Dilim də. Noel baba da dayanaq. Qudrət dayını demək istəmirsiniz. Qudrət dayı heç eşitməmişəm, birinci dəfə deyişdirəm. Təsəvvünüzə gətirin də, Şaxta baba evə gələndə deyirlər, urra, Qudrət dayı gəldi. Onda heç doğru olmazdı. Və xanım, Şəlalə xanım, yeni ilə rəfəsində son qərarınızı söyləyəcəksiniz bu suala. Əgər bu suala doğru cavab versəz, final sualına, 5-ci suala keçid alacaqsınız. Əgər 5-ci suala da doğru cavab versəz, tamaşaçıların şahidliyi ilə 20 manat qazanacaqsınız. Son qərarınız, türklər Şaxta babaya nə deyirlər? Noel baba. Noel baba. Və bu yerdə də sizi alqışlaya bilərlər. Doğru cavab verdiniz. Yenə təbrik eləyirəm sizi. Yenə təbrik eləyirəm. Keçid aldınız növbəti sonuncu suala. Əgər bu sualı da doğru cavablandırsaz, onda tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsınız. Hindistanda yeni il hansı ayda qeyd edilir? Hindistanda... Bəli, Hindistanda yeni il hansı ayda qeyd olunur? Orada bir daha eşitmişdim. Variantlar deyərdiniz bir dəqiqə. Variantlar yanvar ayında, martda, avqustda və ya oktyabrda. Hindistanda yeni il bayramı hansı ayda qeyd olunur? Orada düzü qulaq asmışdım. Özü də hindlilər Şaxta babanın əvəzinə onların çox Allahlı olduqları üçün, bütpərəs olduqları üçün Lakşmi deyilən bir Allahları var. Həmin Lakşmiyə gedib dualar eləyirlər. Yəni, Şaxta babanı Lakşmi ilə əvəzləşdirirlər. Bəli, kinolarında baxmışıq. Kinoda da görübsünüz o Lakşmini. Bəli. İndi maraqlıdır. Hindistanda yeni il hansı ayda qeyd olunur? Onlar yanvar, bizim kimi bu dekabr ayında eləmirlər. Siz söyləyəcəksiniz qərarınızı. Əgər qərarınız doğru olsa, onda tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanacaqsınız. Oktyabr ayı. Oktyabr ayına mart ayı ya da avqust. Bu üçünü. Elə mən də ona görə variantlar dedim ki, ondan biri doğru olan cavab. Bu üçündən birini seçə bilərəm. Bəs sən nə deyirsən? Hintlilər nə vaxt keçirirlər? Yeni ili. Bilmir. Hər halda siz Hint filmlərinə baxıbsınız. Bəli, baxıb. Maraqlıdır, maraqlıdır. Hindistanda yeni il hansı ayda qeyd olunur? Son qərarı siz söyləyəcəksiniz. Kənardan düzdür, fikirlər deyilir. Ancaq son qərar sizin qərar olacaqdır. Əgər doğru qərar olsa, 20 manat qazanacaqsınız. Son qərar... Oktyabr mı? Yani tamaşaçılardan kömək.
İstəyirsiniz kənardan kimdən istəyirsiniz kömək alın və ya zəng edərək kömək alın. Fikirləşin. Yanvar, mart, avqust, oktyabr. Martın 22-si yox, o yaz bayramı da axı. Bəlkə hintlilər də elə yazın gəlişi ilə əlaqədar olaraq yeni il qeyd edirlər. Avqust, oktyabr, mart ayı. Mart ayı deyirlər kənardan. Siz nə deyirsiniz bə? Yaz bayramıdır. Azərbaycanda olur. Söhbət Hindistandan gedir. Bəlkə Hindistanda yeni il elə mart ayında qeyd olunur. Son qərarınız xanım. Mart ayı deyirlər kənarda. Yaxşı, mart ayı olsun. Amma mən oktyabrla nəyisə avqust ayında qalıram. Oktyabr və ya avqust arasında qalıbsınız. Ancaq mart ayı hər kəs deyir, bu qədər fikirlər sizə bəs etmir. Mart ayı olsun. Son qərar? Son qərarımız mart ayı. Son qərarınız mart ayı. Ancaq nədən sürəksiz dediniz, yenə də son qərarı söylədinizsə, qərarı dəyişə bilməzsiniz. Xanım, sizə variantlar dedik, bəlkə dedik doğru olan cavabı seçəsiniz. Və mən sizi ürəkdən təbrik edirəm. Bəli, mart ayında qeyd olunur. Təbrik edirəm sizi. İndi tamaşaçıların şahidliyi ilə söz verdiyim kimi mən sizi mükafatlandırmalıyam. Buyurun, bu sizin mükafatınız. Açıb baxa bilərsiniz. Podarkanı tut, azizlər. Sən hədiyəni saxla, hədiyənin pulu deyəsən çıxdı. Necə? Deyirlər, bir dənə, deyirəm, iki dənə, 10 manat. 20 manat. Bəs siz alqışlayan olmadı axı. Gözləyirdiniz xanım belə bir şey? Yox, təsadüfən biz yol kaşənliyinlə gəldi uşaqla, təsadüfən xeyir, gözləmirdik. Çox sağ olun, təşəkkür eləm, bayramınız mübarək. Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni il xoş gəlir. Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni il xoş gəlir. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Piyada verilişinə baxırsınız və birazdan daha maraqlı iştirakçılara maraqlı suallarımızla, bayramla, illərlə bağlı olan suallarımızla yaxınlaşıb müraciət eləyəcəyik. Görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Gördüyünüz kimi Gəncə şəhərindəyik və bayram günlərində Gəncə şəhər sakinləri ilə həm söhbət oluruq. Bayramı necə qeyd edirlər, onunla maraqlanırıq və özümüz də görürük ki, gözəl əhval-ruhiyyə ilə burada bayram qeyd olunur. Yeri gəlmişkən, istəyərdim elə bu arada Gəncə şəhər sakinlərinə də öz təşəkkürümü bildirəm. Çünki bizim elektron ünvanımıza çoxsaylı məktublarını yazdılar, göndərdilər. Yazıb göndərdilər ki, bəs biz istəyirik piyada verilişinin çəkilişləri məhz bu gözəl şəhərdə, Gəncə şəhərində həyata keçsin. Biz də istəkləri, təklifləri, dəvətləri nəzərə alaraq bu dəfəki çəkilişimizi məhz bu gözəl məkanda həyata keçiririk. Siz də Azərbaycanın hansı gözəl yerlərində bizim piyada verilişinin çəkilişlərini görmək istəyirsinizsə, onu yazıb elektron ünvanımıza dəvət formasında göndərə bilərsiniz. Azərbaycanın gəzməli, görməli, gözəl yerləri çoxdur. Biz də sizin dəvətlərinizi nəzərə alaraq
Çəkilişlərimizi istədiyiniz o gözəl məkanlarda həyata keçirməyə hazırıq. Bundan əlavə öz fikir təkliflərinizi və suallarınızı da yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Suallarınızı ona görə yazın, göndərin ki, sizin göndərdiyiniz suallardan iştirakçılara, müsahiblərə yaxınlaşıb müraciət edək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdı mı? Həmçinin fikir təkliflərinizi də yazın ki, sizin fikirlər təkliflər əsasında verilişimizi daha maraqlı edək. İndi isə gedək yenidən iştirakçılara yaxınlaşaq, suallarımızla müraciət edək. Görək növbəti iştirakçılar necə doğru cavablandırıb qazana biləcəklərmi? Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni il xoş gəlir. Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni il xoş gəlir. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi Gəncə şəhərindəyik. Yeni il ərəfəsində səfərimizi Gəncə şəhərinə salmışıq. Azərbaycanın hər bir yerində necə ki qonaqpərvərlik görürük, eləcə də bugün Gəncə sakinlərinin qonaqpərvərliyini görürük. Və bayramla, yeni illə bağlı olan suallarımızla müraciət edirik. Görək növbəti iştirakçımız da suallarımızı doğru cavablandırıb qazana biləcəkdir. Salam əleyküm, özünüzü təqdim edin. İsmailzadə Əli. İsmailzadə Əli. Əli, bayramın mübarək olsun ilk olaraq və bu bayramı necə qeyd edirsən? Əvvəla hər bir Azərbaycan xalqının bayramını təbrik edirəm. 31 dekabr Dünya Azərbaycanlarının Həmrəlik Günü münasibətilə, Yeni İl münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm. Arz eləyərdim ki, Azərbaycan deyilən bir dövlət 2015-i əhval-ruhiyyə ilə, gözəl, xoş gülər üzlə, xoş üzlə, gülər üzlə qeyd eləsin və o cümlədən də sizi təbrik edirəm. Bütün Azərbaycan xalqının bayramı mübarək olsun. Qardaş, maşallah, sən laf tamadalar kimi danışdın. Sağ olun, çox sağ olun. Və birinci sualımız gəlir. Yəni, 5 sualdan müraciət eləyəcəyik. Əgər suallarımızı doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Yəqin ki, suallar yaxşı olar, cavab verər. Bayramla, yeni illə bağlı olan suallardır, illərlə, aylarla bağlı olan suallardır. Görək, indi sən də doğru cavablandıra biləcəksənmi? Qazaxıstanda Şaxta Baba necə adlanır? Qazaxıstanda Şaxta Baba Türk dövlətidir. Orada yəqin ki, Şaxta Baba variantlar verərdi. Çünki biraz Şaxta Baba. Qazaxıstanda Şaxta Baba necə adlanır? Hogmanay, Santa Claus, Ayaz Ata və dədəmin dədəsi. Birinci nə oldu? Birinci. Hogmanay. Hogmanay cavabı məncə olar. Hogmanay cavabı deyirsən ki, doğru cavab olar. Kənardan hamı fikir söylüyor. Siz nə idi? Ayaz Ata. Ayaz Ata. Maraqlı bir cavabdır. Ayaz Ata. Ayaz Ata deyirsən. Orada digər variantlar da var idi. Bəlkə deyirsən ki, türk dilli ölkələrdəndir. Bəlkə elə dədəmin dədəsi. Yox, yox, Ayaz Ata ola bilər. Çünki Şaxta Baba Azərbaycan dövlətində Şaxta Babadır. Türk dövləti Qazaxıstan, Qırğızistan, Tacikistan. Yəqin ki, Ayaz Ata olar. Ayaz Ata olar yəqin ki. Onun ərzində köməklərin var. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən. Və bəzi suallara variantlar verilir. Nə bilim, Ayaz Ata olar da. Ayaz Ata olar. Bayaqdan kənardan Ayaz Atanı deyirlər. İndi isə iştirakçı cavabı söyləmək məqamında deyirlər, dəqiq bilmirəm. Ayaz Ata. Çünki türk dilli dövlət isə məncə Ayaz Ata ola bilər. Son qərarın? Ayaz Ata. Adı Ayaz olan sakinlər, şəxslər deyəcəklər ki, görürsən, mənə Qazaxıstanda Ayaz Ata deyil. Ola bilər. Ayaz Ata ola bilər. Son qərardır. Son qərarı Ayaz Ata. Son qərarı söylədinsə qərarı dəyişə bilməzsən. Və birinci suala doğru cavab verdim. Bəli, Qazaxıstanda Ayaz Ata deyirlər Şaxta Babaya. Keçid aldın növbəti ikinci suala görə. İkinci sualı da doğru cavablandıra biləcəksəmi. İnsan hansı orqanı ilə eşidir?
Qulaqla. Qulaq. Qulaq. Qulaqlar. Qulaqda çəkiz zindan. Qulaqları ilə eşidir. Bəlkə fikirləşəsən, bəlkə əlləri ilə. Yox, qulaqları ilə eşidir. Sir deyilsə, Əli. Adın Əli oldu da. Əli, bax bu yeni il ərəfəsində, yeni il bayramında nəyi eşitmək istəyərdin, nəyi isə eşitmək istəməzdin? Bu yeni il bayramında insan nə eşidə bilər? Xoş söz, xoş kəlmələr, yeni il əhval-ruhiyyəli sözlər, şirin sözlər, insanlarla ünsiyyət quranda gözəl sözlər və o bəd sözləri heç kimi arzulamaram eşitsin. Yəni onları eşitmək istəmədim. Onları eşitməyini istəməzdim. Yaxşı sözlər hər bir kəs arzulardım ki, eşitsin. Gözəl fikirlər üçün təşəkkür edirəm və doğru cavab verdin. Təbrik edirəm səni. Ancaq nədənsə alqışlayan yoxdur səni. Alqışladılar. Və sən də keçid aldın növbəti 3-cü suala. Görək 3-cü sualı da doğru cavablandıra biləcəksənmi? Tarixdə ilk dəfə yeni il bayramını harda qeyd ediblər? Tarixdə ilk dəfə yeni il bayramını biraz tarixdə ilk dəfə yeni il bayramını harada qeyd edib? Variantlar verə bilərsiniz mi? Biraz yəni variantlar var oyun ərzində. Sən variantlar istədin. Digər köməklərin də var. Zəng edərək kömək ala bilərsən. Bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verir. Variantlar istəyirsən. Tarixdə ilk dəfə yeni il hansı harada bayram edilibdi? Yeni ilin gəlişi. Laplandiyada, Romada, Berlində və ya Moskvada? Yəqin ki, Laplandiya, ikinci... Laplandiya, Roma, Berlin və ya Moskva? Onu kənardan Şotlandiya deyirlər, ancaq bizim variantlar arasında Şotlandiya yox idi. Roma da ola bilər, Şotlandiya da ola bilər. Şotlandiya variantı. Laplandiya var idi, Şotlandiya yox. Roma ola bilər, bir də Laplandiya ola bilər. İkisinin arasında qalmışam. Bilmirəm hansını seçəm. İkisinin arasında qalıbsan, iki variantın maraqlıdır. Görək bu variantlar arasından doğru olan cavabı seçə biləcəksən. Mən nəzərinə çatdırım ki, sənin seçdiyin o iki variantdan biri doğru olan cavabdır. Yeni il ərəfəsində iştirakçılara köməklik eləyirik ki, qazansınlar. Çünki Romada qədim dövlətdir. Söhbət yeni ilin gəlişindən gedir. Yeni ilin gəlişi ilk dəfə harada bayram edilir? İlk dəfə yəqin ki, Romada, Roma ola bilər. Roma. Çünki qədim dövlətdir. İtaliya, Romada. Romanı deyirsiniz. Şaxta babanın vətəni, daha doğrusu Santa Claus'un vətəni Laplandiya hesab edilir. Yenə də fikirlər. Şaxta babanın vətəni Laplandiyadır. İkisinin arasında qalacağım. Çünki Yo, son qərarı sən söyləyəcəksən. Əgər qərarın doğru qərar olsa, növbəti suala keçid alacaqsan. İndi son qərarı söyləmək vaxtı məqamı gəlib çatır. İlk dəfə yeni ilin gəlişi harada qeyd olunub? Romada. Romada. Bu sənin son qərarı? Son qərarım. Son qərarı. Nə olar olar. Hətta sən nə olar olar deyəndə elə bildim Nasbəri Dost Əliyevanın nə olar Allahım ayırma bizi mahnısını oxuyacaqsan. Nə olar olar dedin və əcəb elədin. Bəli, Romadan gedirdi söhbət. Yeni ilin gəlişi ilk dəfə Romada bayram kimi qeyd olunub. Çünki Laplandiya da Romada, qədim dövlətdir. Laplandiyanın, Şaxta babanın vətəni Laplandiyadır, amma İtaliya dövləti Roma, yəni paytaxtı Roma, qədim dövlət olduğuna görə, yəni mən Romanı seçdim. Romanı seçdin, hətta ilk respublikada məhz Romada yaranıbdır. Doğru cavab verdin və keçid aldın növbəti 4-cü suala, görək 4-cü sualı da doğru cavablandıra biləcəksən mi? Rəvayətə görə Şaxta baban, rəvayətə görə Santa Claus'un neçə maralı var? İki maralı.
2 maralı var. Necə? 7. İştirakçımız 2 deyir. Kənardan isə deyirlər biri də qabaqda 7. Ancaq biri qabaqda olanda 3 oluruq. Şaxta baba. Hatta çox maraqlı bir fikir də söylənildi. Siz nə dediniz? 2-dən hesab verə bilməzdən köydü. Hə, deyirlər Şaxta baba köydü. Ona görə 2 maral onu dartıb apara bilməz. Qarda bata doğrusu Santa Claus. Qarda bata bata gəlib ağırlaşıbdı ona görə. Rəvayətə görə Santa Claus'un neçə maralı var? Rəvayətə görə Şaxta babanın 28. Müxtəlif fikirlər söylənilir, ona görə iştirakçımız bir balaca çaşbaş qalır. O qədər suallar deyirlər, biri oradan iki deyil, biri. Son qərarı sən söyləyəcəksən, Əli. Son qərar variant verə bilərsiniz. Variantlar var, bəli. 2, 6, 8, 28. Tamaşaçılar burada yoxdur bir çoxları. Əgər burada olsalar, görərsiniz ki, az qalır insanlar bir-birindən cavab üstündə qalma-qal yaratsınlar, ancaq biz istəmirik. İştirakçı son qərarı söyləyəcək. 6 ilə 8-in arasında qalmışam. 6 və ya 8 arasında qalıbsan. Bir tərəfdən 8 deyirlər, bir tərəfdən 6 deyirlər. Ona görə iştirakçımız nə deyir? 6 və ya 8 arasında qalmışam. Son qərarın? 6. 6 son qərarı? 6. 8 ilə 6-nın ikisinin də fikirləşirəm, 6 olar. Yəni son qərarı söyləsən, qərarı dəyişə bilməzsən, bilirsən onu. 6. 6 son qərarındır. Əgər desəydin 2, doğru cavab olmazdı. Bayaq doğru söylədilər ki, 2 maral Şaxta babanı dartıb apara bilməz. Santa Claus. Əgər desəydin 28, o da doğru cavab olmazdı. 8 deyirdilər kənardan. Sən isə 6 dedin. Əslində doğru cavab Santa Claus'un 8 maralı var. Rəvayətə görə. Rəvayətə görə 8 maralı var. Sən isə 6 dedin. Təəssüflər olsun ki, qazana bilmədin. Lakin buna baxmayaraq, istədiyin şəxsləri təbrik etmək imkanın var. Mən bütün Azərbaycan xalqını Yeni il münasibətilə təbrik edirəm. Buradan bütün insanlara, tanışlara, dostlara deyirəm bayramları mübarək olsunlar. Heç nə olmaz, can sağlığı, nə olacaq ki? Çox sağ ol, təşəkkür edirik, bayramın mübarək. Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir, ömrümüzə yeni xoş gəlir yeni il bizlərə sevgi gətir dəqiqələr tələsir ömrümüzə yeni il xoş gəlir. Beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. Bayram əhval-ruhiyyəsi ilə həyata keçən bu piyada verilişini də Gəncə şəhərindən sizə təqdim elədik. Gəncə şəhərində də özünüz də gördünüz, çox yüksək bayram əhval-ruhiyyəsi var. Mən bütün Gəncə şəhər sakinlərinə öz təşəkkürümü bildirirəm. Çünki çəkilişlərdə bizə yaxından köməklik göstərdilər, dəstək oldular. Və həmçinin bizim elektron ünvanımıza öz fikirlərini, təşriflərini, dəvətlərini yazıb göndərdilər. Əgər siz də elektron ünvanımızı görürsünüz, ora dəvətlərinizi yazıb göndərsəz, istədiyiniz gözəl məkanlarda, Azərbaycanın gəzməli, görməli, gözəl yerlərində biz də çəkilişlərimizi etməyə hazırıq. Və həmçinin öz suallarınızı da yazıb göndərə bilərsiniz. Suallarınızı isə ona görə yazın, göndərin ki, sizin suallarla müsahiblərə, iştirakçılara yaxınlaşıb müraciət eləyək. Görək göndərdiyiniz sualları doğru cavablandırıb qazananlar olacaqdır mı? Və fikir təklifləriniz də yazın, göndərin ki, sizin fikirlər, təkliflər əsasında verilişimizi daha maraqlı eləyək. İndi də gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə bundan da maraqlı verilişlərlə sizin qarşınızda olmaq ümidi ilə sizinlə sağollaşırıq. Sağ olun, gecəniz xeyrə qalsın. Bayramınız mübarək. Yeni il bizlərə sevgi gətir, dəqiqələr tələsir.